Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün sizə Xırdalanın tam mərkəzində belə bir iki otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Mənzilimiz dubleksdir, iki otaqlı, yuxarısı mansarddır. 110 kvadrat ümumi sahəsi. Gördüyünüz kimi tam təmirli, yüksək zövqlə təmir olunmuş mənzildir. Hal-hazırda çəkdiyim otaq mənzilimizin qonaq otağıdır. Belə bir qonaq otağı var. Burada belə bir eyvanı da var mənzilimizin. Şəhərə gedən marşrut evimizin yaxınlığından keçir. Binanın demək olar ki, qarşısından keçir. Bu gördüyünüz qapı evimizin giriş qapısıdır. Evə daxil olduqda burada solda yerləşir hamam, tualet. Gördüyünüz yer isti döşəmədir. Burada yerləşir mənzilimizin mətbəxi. Belə bir mətbəxi var. Burayımızın ayaq yolusudur. Burada yerləşirimizin hamamı. Hamam tualet ayrı-ayrılıqdadır. Burada yerləşir mənzilimizin yataq otağı. Gördüyünüz kimi yeri laminatdır, divarlarına bahalaboy vurulub. Pərdəsinə can asılıb. Alıb kirayə də verə bilərsiniz, yaşaya da bilərsiniz. Gördüyünüz mərkəzi yoldan marşrut keçir. Keçək indi mənzilimizin. Çox otaqla tanış olduq. Keçək indi mənzilimizin mansarına tanış edim sizi. Ümumilikdə 110 kvadratdır. 610 kvadratdır. Qiymət, ilkin qiymət 85 min manat təyin olub. Real müştəriyə təbii ki, indirim olunacaq. Belə bir mansardı var. Yerləşdiyi bir daha təşkil edirəm. Xırdalanın tam mərkəzində məktəb, bağça, bazar, bazara yaxın yerdə yerləşir. Evimizin startı qiyməti 85 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdayınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.